Bugün biz buradayıq, bu dünyada möhlət diyarındayıq. İnsan ola bilər hər hansı bir əməllər işləyir, Allaha ibadət etmir. Yəni dünyavi ruzisi də gəlir. Amma bu o demək deyil ki, bu Allah tərəfindən nemət, yəni mükafatdır, onun razılığının göstəricisidir. Yox, hər bir şeyin sonu var. Haqq hesab günü var. Bu dünyada ola bilər, yaxşı yaşayasan, hər şey ya olsun. Amma imanın yoxdursa sən heç nəyin yoxdur. Çünki əsas olan imandır. İmanla insan dünya və axirət xoşbəxtçiliyinə nail olar. İman yoxdursa, nəyin olursa olsun, milyardların olsun, sənə o fayda verməyəcək. Onlar gedəcək. Gecə-tezə öləcəksən. Çünki ölüm haqqdır. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, ləzzətləri parça-parça edən ölümü tez-tez xatırlayın. Və heç kəs bilmir harda, nə vaxt, necə, nətər öləcək. Yəni bu nəfəs alıb verir, bir gün o nəfəs gəlməyəcək, girməyəcək. Kullu nəfsin zaiqatul maut. Hər nəfs ölümü dadacaqdır. Sonra siz deyir qeybi və aşkarı bilənin huzuruna qaytarılacaqsınız və o da sizə etdiyiniz əməllər barəsində xəbər verəcəkdir. Yəni zərrə qədər yaxşılıq eləyən əvəzini görəcək, zərrə qədər pislik eləyən də əvəzini görəcək.